sınırlarını sunmak o zaman. Ha, bəli. Baxırız ki, daha yaxşı hansı komanda təsir başlayın? Hansı komanda bəyəndiniz? Hazırlıq oyunlardır. Özellikle ki, turlar arasında böyle bir şey var. Burada komandada planıyla işleyebiliriz. Bizi bu hazırlığın öyle verendir ki, en çok bizden fiziki hareket, en çok fikirlerden fiziki hareketlerden kalanlarla beraber oraya çıkmak. Artık 16 bir şeydir, onu kabul edemeyi var ama indiki anda ben diyelim ki, oyun hərəkətlərinə çox fikir verməli lazım. Xəttlər arasında düzgün anlayışlar ondan sonra fikir verməsin. Amma yox, mən dünən də burada idim. Azalı məşqinə baxdım. Bakı mən şakir edəməz oyunda məşqdə çox söyledim. O da çox istəyirlər ki, komanda öz imicindən başqa oyunu da değiştirsin. Yani oyunu artık son. Artık daha da geldi. Bitirme sonu da geldi. Bu benim şeyim çünkü futbolar ben de belliydi. Şimdi daha çok aydın fikirde kabul oldu ki topunu işlemeye lazımdır ve hemen geldi topu bitirmeye lazımdır. Bu iki oyunda ben fikir verdim. Mesela son bakmakta azal çalışırdı ki top bitmesin. Top bitmesin ve hücumlar hem önüncü sayıda sayını artırsın. Yani hücuma meyilli oyuncular hücuma tez basın ki topu tez cari meydansına daxil etsin. Alınır. Bu nesə alınırdı, bu nesə alınırdı. Mənim şey çünkü işler gedir. Tez bir zamanda mən deyelim ki, azalda da mən deyelim ki, tez bir zamanda değişikliği var. Bir sonra. Azalı altında doğrusu. Bir sürü azal altında Benden bir 8-9 komanda atıldım ben görürüm. Mesela o zaman az oyun atmışım ama burada o demeyi diyoruz ama Azal'ın oyun üslubu değişir. Bu çok yakışıdır. Üslubu değişir ve onların meselesi o anlı meselesi. Onlar ki her gün olsun. Yani öz oyunlarının esasen, Hüsnü esasen oyunlardan asıldı. Yani oradan komandalardan xal itirmemek. Ve Sumqayt'da ne anlıyor? Ben anlıyorum. Sumqayt'ı ben bir defa gördüm. Ama Sumqayt hoşuma gelmedi. Nasıl mənada hoşuma gelmedi. Birinci oyuncular da istek yok. İstek yok. İkinci, ben dedim ki, xətlər arasında əlaqə bir yaxşı vəziyyətdir. Üçüncü, Sumqayt hələ bir oyun oynayır ki, harasa nəsə alına bilər təsadüf nəticəsində. Mən deyirəm ki, o düzdür ki, Sumqayt həmişə düzdür. Mən deyirəm ki, çox gözəl uşaqlar bulur. Mən istəyirəm ki, Sumqayt bazı olsun. Çünki Bakı şəhərinə bir yaxındır. Şəraiti işləyir, stadion tezindən bir mətəliyələr düzəlirlər. Bazıları keçirir. Yani bana çok fikir vermek lazım. Sümrədim ki. Ama indiki anda Sümrədim ben deyim ki. Çok yaxşı vəziyyətdir. Yani bu da hem rəhbərli tərəfindən işləmək lazım. Hem daha doğrusu tərəfindən. Ve bir de ki Sümrədi deyilən oyuncuların zamanlarda biz sorulur ki. Hala bu dərəcədə deyil. Vaxt lazım ama vaxt çempiyonda Ərəbistan çünki xallar gedir axı. Onun gedir axı. Bu da məsələn. Oldu mu? Çox sağ olun.